Türkiyənin ilk qadın vəkili Süreyya Ağaoğlu. O, məşhur mütəfəkkir və siyasətçi Əhməd Ağaoğlunun qızı, yazıçı və siyasətçi Səməd Ağaoğlunun bacısı idi. Süreyya Ağaoğlunun həyatı, təhsili və peşəsi Türk xalqının həyatında mühüm izlər qoymuşdur. Süreyya 1903-cü ildə doğulduğu Şuşadan ailəsi ilə birlikdə 1910-cu ildə Türkiyəyə köçür. Atası Əhməd Ağaoğlu Mustafa Kemal Atatürk'ün yaxın silahdaşı, eyni zamanda dostlarından biri idi. Buna görə də onun uşaqlıq və gənclik illəri Türk ocağı ziyalıları Mustafa Kemal'ın yaxın dostları arasında keçir. Süreyya Ağaoğlu hüquq təhsili almaq istəyirdi. Lakin o vaxt hüquq fakültələri qadınlara açıq deyildi. Orta məktəbi bitirən Süreyya gözlənildiyi kimi müəllim olmaq əvəzinə hüquq fakültəsinə yazılmaq istəyir və bu qərar ətrafdakıları təəccübləndirir. Süreyya Ağaoğlu hələ 7 yaşında olanda vəkil olacağam cavabını vermişdi və o, bu fikrindən heç vaxt vaz keçməyərək 1921-ci ildə hüquq fakültəsinə müraciət edir. Bu vaxta qədər hüquq fakültəsinə qız tələbələr qəbul olmamışdı və Qurtuluş Savaşının ən kritik günlərində fakültəyə yazılmaq üçün mübarizəyə başlayan Ağaoğlu, Darülfünun Hüquq Fakültəsinin dekanı Əhməd Səlahəddin bəylə görüşür. Dövrün qadınlarının hələ də çarşaf geyindiyi bir vaxtda başını belə örtmədən müzayibəyə gedən Süreyya fakültəyə daxil olmaq istədiyini dedikdə, Əhməd Səlahəddin bəy bu istəyə ilk vaxtlarda mənfi yanaşdı. Lakin Süreyya vəkil olmaq istəyindən vaz keçmir. Yaxın dostları Məlahət Tüzəl və Bediyə Onar ilə əzmkar mübarizəsini davam etdirir və nəhayət fakültə qız tələbələrin üzünü açılır. İlk günlər oğlanların səhər, qızların isə günorta saatlarında dərsə getməyi ilə ikili təhsilə başlansa da, tezliklə bütün fakültələrə qızlar qəbul olunmağa başladı və həmin il, sentyabr ayının 16-sında qəbul edilən qərarla ikili təhsil Darülfünunda sona çatdı. Qız və oğlanlar birgə təhsilə başlamağa başladılar. Təhsilini bitirdikdən sonra o, Türkiyənin ilk qadın hüquqşünası olur. Vəkillik kariyerasını davam etdirmək üçün Ankara Vəkillər Kollegiyasında qeydiyyatdan keçir və sərbəst vəkillik lisenziyasını alaraq Türkiyənin ilk qadın vəkili olmaq statusu qazanır. Süreyya Ağaoğlu həm də ingilis və fransız dillərini bilən hüquqşünas kimi beynəlxalq arenada da fəallıq göstərirdi. Bir çox beynəlxalq konferanslarda Türkiyəni təmsil etmiş və 1946-cı ildə göstərdiyi təşəbbüslər nəticəsində İstanbul Vəkillər Kollegiyasının Beynəlxalq Vəkillər Kollegiyası Birliyinə üzv olmasını təmin etmişdi. O, 1946-1960-cı illər arasında bu birliyin yeganə qadın idarə heyətinin üzvü olmuşdu. 1960-cı ildə Qadın Hüquqşünaslar Birliyinin BMT-nin Cenevrə təşkilatına nümayəndə seçilir. Ağaoğlu 1980-1982-ci illərdə Qadın Hüquqşünaslar Federasiyasının ikinci prezident vəzifəsini də icra edirdi. Ağaoğlu eyni zamanda siyasi aləmdə də fəallıq göstərirdi. O qardaşı Səməd Ağaoğlunun vəkili idi. 1960-cı il inqilabından sonra qurulan Yeni Türkiyə Partiyasında siyasi həyata qədəm qoyur, İstanbul vilayət sədri vəzifəsini icra edir. Onun Türkiyədə qeyri-hökumət təşkilatlarının yaradılmasında da böyük xidmətləri var idi. O, Türkiyə Hüquqşünas Qadınlar Dərnəyinin prezidenti, Universitet Qadınlar Dərnəyi, Azad Fikirlərin Yayılması Dərnəyi, Türk Amerika Universitetləri Tələbələri Dərnəyi və Uşaq Dostları Dərnəyi kimi bir çox təşkilatlarda fəal rol alırdı. Eyni zamanda Süreyya Ağaoğlu Mustafa Kemal Atatürk'ü şəxsən tanıdığı və söhbətlərində iştirak etdiyi üçün həmin dövrün mühüm şahidlərindən biridir. O xatirələrində bu məsələ ilə bağlı bunu deyir. Mən Atatürk'lə çox gənc yaşda tanış olmuşam. Universitet tələbəsi idim. Ailəmlə birlikdə Ankara'ya getdim. Amma o vaxtki tanışlığım ancaq gözəl insana baxmaqdan ibarət idi. İkinci dəfə təhsilimi bitirdikdən sonra Ankara'ya getdim. O zaman Lətifə xanımla Atatürk evli idi. Ailə münasibətlərimiz daha çox inkişaf etməyə başladı və onları tez-tez görmək imkanım olurdu. Atatürkə heyran olan insanlar olaraq onun hərəkətlərindən hər bir məna çıxardırdıq. Tək mən deyildim, böyük, kiçik, hamı belə idi. Türkiyədə bir-birinin ardınca
bir çox siyasi, sosial və mədəni yeniliklərin yaşandığı bu dövrdə, xüsusilə Lətifə xanımın Ankara'ya gəlişindən sonra qadınların ictimai həyatda daha çox görünməsi mümkün oldu. O günə qədər qadınların kişilərlə restoranda tək başına yemək yeməsi heç vaxt görülməmişdi və bunu ilk sınaqdan keçirənlərdən biri də Süreyya oldu. Onun o günlərdə çox məşhur olan İstanbul restoranına nahar etmək üçün dostu ilə getməsi ciddi reaksiyalara səbəb oldu. Cümhurbaşqanı Mustafa Kemal Paşa Lətifə xanımla evlərinə gələndə Süreyya bu barədə onlara məlumat verir. Ertəsi gün prezident maşınını Süreyya Ağoğlunu iş yerindən götürməyə göndərdi. Avtomobilini İstanbul restoranının qarşısında saxladı. Təbii ki, restoranda nahar edən deputatların hamısı restorandan çıxdı. Onlarla bir qədər söhbət etdikdən sonra Beyk Atatürk elan etdi ki, bugün Süreyyanı özümlə aparıram, sabah isə o restoranda yemək yiyəcəkdir. Süreyya Ağoğlu həm də yazıcı idi. Londonda gördüklərim Həyat belə keçdi kitablarından əlavə müxtəlif hüquqi məqalələr də yazırdı. Onun şəxsi arxivi, ailə foto şəkilləri, məktublar, qəzet parçaları kimi sənədlərlə doludur və İstanbuldakı qadın əsərləri kitabxanasında saxlanılır. Süreyya Ağoğlu öz şərəfli ömür yolu ilə Cümhuriyyət Qadınları silsiləsində əvəzsiz və önəmli yer tutmaqdadır.